Qaşların şəklini üst tipinə görə necə seçmək olar? Niyə qadınlar qaşları düzəldirlər və qaşların şəklini necə seçirlər? Mövzuya keçməzdən əvvəl videomuzun daha çox insanın qarşısına çıxması üçün kanalımıza abunə olun, videolarımızı bəyənə bilərsiniz. Gözəl və düzgün düzülmüş qaşlar üzü cəlb edici və ifadəli edir. Ancaq təəssüf ki, bütün qadınlar qaşları düzgün bir şəkildə çıxarmaq bacarığına malik deyilmir. Nəticədə, bütün görüntü bundan əziyyət çəkir. Qaşlarınızın şəklini seçməyə başlamazdan əvvəl, üzünüzün hansı formada olduğunu müəyyənləşdirin. Düz qaşlar. Bu vəziyyətdə başlanğıc və son eyni düz xəttdədir. Bu düz qaşlar üzün yuxarı hissəsində uzanacaq və ya daralmağa imkan verəcək. Bundan əlavə, oxşar bir forma kəskin bir çənə hamarlamağa imkan verir. Bu formanı vermək üçün qaşları böyütmək və yalnız çox böyüyən tükləri yığmaq lazımdır. Eyni zamanda artıq saçları yuxarıdan çıxara bilərsiniz. Əks halda qaşlarınız çox aşağı salmayın, üz ifadəniz çox sərt olacaq. Düz qaşlar ümumiyyətlə yaxşı görünür. Ucları bazadan biraz yuxarıda yerləşir. Düşən qaşlar. Bu vəziyyətdə ucu başlanğıcdan daha aşağıdır. Bu forma üz ifadəsini kədərli və xəsis edir. Adətən bu çox qalın qaşları olan qadınlarda olur. Bu formanı dəyişdirmək üçün vaxt lazımdır. Artan forma. Bu forma ilə qaşın ucu əvvəldən xeyli yüksəkdir. Bu, üzü vizual olaraq uzadır. Ancaq diqqətli olun. Tez-tez bu cür qaşlar çox teatral və qeyri-təbii görünür. Üzü təəccüblü və isterik hala gətirir. Bu formanı yaratmaq üçün gərək tükləri yuxarıdan, baza yaxınlığına yaxın və qaşın ucundan aşağıya qədər almaq lazımdır. Oval qaşlar. Bu forma əsasən mükəmməl və təbii nəzərə alınır. Demək olar ki, bütün növ üzlər üçün uyğundur. Bu cür qaşlarla üzün nisbətlərində heç bir dəyişiklik olmur. Göz qapağı məsafəsini birazcık aça və üzü daha cavanlaşdıra bilir. Belə bir forma yaratmaq üçün mütləq formada tükləri dairəvi bir xətlə çəkin. Qaşın başlanğıcını da biraz yuvarlaqlaşdırmaq daha yaxşı olur.